Salam Xəbər Bucağı rəsmi YouTube kanalının dəyərli izləyiciləri. Xəbərləri sizə təqdim edir Zəhra. Kürəkənim Anar Həşimov heç yerdə işləmirdi. Qızım ona ərə gedəndə bir ay evdə söz söhbət oldu. Anar o qədər yalanlar söyləmişdi ki. Qızım Yaqut ona ərə gedəndən xoş günü olmadı. Ayrıl, qoy çıxsın, getsin haradan gəlmişdirsə elə oraya deyirdim. Amma Yaqut cavab verirdi ki, ortalıqda Benyamin oğlum var. Sonda da gəldi, bu yerə çıxdı. O evi də biz almışıq. Kürəkənim gəlib hazır evdə oturub. Hələ Yaqut ona avtomobil də aldı ki, getsin taksi kimi işləsin. Mes 24 az bizim mediyaya istinadən xəbər verir ki, bu sözləri həyat yoldaşı Anar Həşimov tərəfindən qətlə yetirilən 43 yaşlı müğənni Yaqut Həşimovanın anası Əgünə son ictimai sosial verilişinə müsahibəsində deyib. Mərhumun anası bildirib ki, bu dəhşətli hadisənin baş verməsinə səbəb kürəkənin onun qızından 30 min manat pul istəməsi olub. Hansı gün Yaqut ona pul verirdisə, o gün onunla xoş davranırdı. Pulu verməyib götürüb evdəki əşyaları doğrayıb, eyvandan aşağı tullayıb. 3 dəfə Yaqut evə polis çağırıb. Gəlib qızından 30 min manat pul istəyib. Yaqut niyə ona o pulu verməli idi ki? Sən get özün işlə, o pulu da qazan. Bıçaq qızımın şah damarına necə dəyibsə, damar partlayıb. Bir də bıçağı atıb qızımın başının alın hissəsinə. Qızım beynindən əməliyyat keçirmişdi, orada iz qalıb. Bıçaq onun əməliyyat olunan yerinə dəyib. Qızımı doğmalarım, nəslim köküm öldürdü. Yaqut Həşimovanın atası kürəkəninin narkotin avidəsisi olduğunu söyləyib. Qızım Yaqut deyirdi ki, ata, ərim Anarı evə qeydiyyata sal. Yox cavabını verdim. Zaman gələr görərsən ki, qızım, atan uzaq görəndir. Kürəkənim Anar o qədər danışırdı ki, o qədər siqaret çəkirdi ki. Gördüm ki, başım fırlanır. Gözlərinə baxıb gördüm ki, içi qıpqırmızı idi. Bildim ki, bu ət çəkir. Gəlib həyat yoldaşıma söylədim ki, kürəkənimiz Anarın həyatı pozulub. O atası kimi olub. Qeyd edək ki, Yaqut Həşimova müğənnilik fəaliyyəti ilə məşğul olurmuş. O, Azərstar ə yarışmasının iştirakçısı olub və şov biznesdə Yaqut Nəriman kimi tanınıb. Nərimanı qətlə yetirməkdə şübhəli bilinən həyat yoldaşı Anar Həşimov onun xalası oğludur. Onlar 2013-cü ildə ailə həyatı qurublar və bir övladları var.